Ermənistanın baş naziri Nikol Paşinyan Dağlıq Qarabağın statusuna hələ bir il bundan əvvəl yox deyib. Unikal.org Ermənistan mediasına istinadla xəbər verir ki, işğalçı ölkənin baş naziri Nikol Paşinyanın 19 oktyabr 2020-ci il tarixində müxalif Daşnaküstün partiyasının parlamentdən kənar rəsmləri ilə görüşünün bəzi detalları məlum olub. Bu barədə Hayat İslam blokundan deputat seçilən İşxan Saqatelyan məlumat verib. O qeyd edib ki, görüş şərcin keçib. Oktyabrın 19-da o, müşavirəyə onunla başladı ki, vəziyyət ağırdır, itkilərimiz çoxdur. Soruşduq ki, heç olmasa status məsələsi varmı? Paşinyan da yox cavabını verdi.